Marif kardeş, hoş gördük bir daha sizi. Eleş salam, eleş salam, güzel insan, Musul Kəsənov, kardeş. Necəsiniz, ne var, ne yok? Bir dakika, navuşsun ki, takım ki, səsi geçek gelsin. O, so, mən hazır. Hə, hər şey yaxşıdır, kardeş. Sağ olun. Siz ne qayırsınız, siz ne iş görürsünüz? Sağ olun, sağ ol, sağ ol. Dünən veteranlar günüydü. Bəli. Bir de polislər günüydü Azərbaycanda. Kəmir mərdim. Elə qoatmışıq ki, iki bu adamı birden qeyd edirik. Biz üzərində qeyd eləmişik. Bugün de ikincisi dağılmaq. İki bu adamı yenə də bugün birden qeyd edirik. Şəmir mərdim polisdir. Şəmir mərdim polisdir. Polis polkovniki. Bəli. Siz keçmiş polis olsunuz, Şəmir mənim keçmiş polis olub, hal-hazırda mənim oğlum da polisdir, qardaşım oğlu da polisdir. Cəm polislərin bayramı təbrik edirəm. Yerə biz də polislərə işləyirik. Sağ ol, sağ ol, qardaş, sağ ol. Biz də polislərə işləyirik. Nə var, nə yox, necəsiniz? Qeyd edirik, qeyd edirik. Bax, belə oturmuşuq hər birimiz Vaqif müəllim. Salam, salam. Əsrət müəllim, Şəmil müəllim, İbrahim müəllim, hamımız, hamımız. Çox gözəl, hamınızı salamlayıram. Mən Məhmud Umar Bəxtəlov. Salamlayıram, hamınızı salamlayıram. Hər birimiz burada bugünkü gün veteranların və polislərin iki bayramlı üstə gəlib onların sağlığına qeyd edirik. Allah cəmilərində də rəhmət eləsin, qarnına can sağlığı versin. Sağ ol, qardaş, sağ ol. Təbrik eləyirəm. Bildiyiniz kimi də... Bildiyiniz İbrahim müəllimi xahiş edirəm, orada bir yaxşı reklam ilə. Sağ ol, İbrahim qardaş, sağ ol. Birinci qrup əlimizdir. Çox gözəl, çox gözəl. Şəmil müəllim, polkovnik müəllim. Həsrət müəllim, Əfqanistanın şirik ələnci. Salam əleyküm. Salam, salam. Birinci döyüşə girənlərdən biri olubdu. Vaqif müəllim 85-ci il doğulmuşdu. Acar müəllim millət vəkili. Salam Acar. Və mən Rodlu Marif Bəxtəlov. Çox gözəl, çox gözəl. Hə, təbrik edirəm. Qansan veteranlarının vəkilidir, millət vəkilidir, millətimizin vəkilidir. Təbrik edirəm bütün polis işçilərinə və polis. Biz də səni təbrik edirik. Sağ ol qardaş, sağ ol. Biz də bildiyiniz kimi Ukraynada 20-si dekabrda. 20-si dekabrda polis günü. Amma sizdə bu gündür. Təbrik edirəm. Bütün kimin polisə aidiyyəti var. Qulaq asın, orada zap istəyir, orada. Dünənki bayram münasibəti ilə yenə hamımızı təbrik edirəm. Çox sağ ol. Veteran döyüş bölgəsində olan bütün veteranların adı günü. Birinci bu gecə. Bəli. Mən qudamam götürəm. Bəli. Həmişə mehriban olar. Deyirəm ki, yadıram ki, mən də sizin kimi vətən canlıyam. İstərəm hər kəsi duyam, anlayam. Düşmənin əlindən qəlbi qanlıyam, hərdən küləşliyəm, hərdən bürküyəm, Azərbaycanımın cəhri tökəm. Qalabağ yaralı yerimdir mənim, göyçəyə yağlar kəsilib gənim, mən ki bir qatalam zirvədən edim, hazıram düşmənə qarşı tükürəyəm, Azərbaycanımın cəhri tökəm. Sevirəm bax bu xalqı, bax bu milləti. Onların sirrini yaymaram qəti. Əldə silah qorumağa dövləti torpaqla yoğurlam. Onda bərkəyəm. Azərbaycanımız yaşı ötürkəyəm. Qədimdə Koroğlu, indi mübariz. Qoydular xalq üçün nümunəvi iş. Nizami, Füzuli, Ələskər, Hafiz. Sanma dahiləri danam təlciyəm. Azərbaycanımız yaşı ötürkəyəm. Mən zorlu marifəm göyçə mahalım. Onlarsız qalmaqdan dəyişib halım. Düşmənə düşmənəm. Qəddar həmzalım, çəltik boza qarşı, qolaq kəlçiyəm, Azərbaycanımın
Yaşa Türkiyə. Həqiqətən də dünyada tarixən dünya əsgərlərini bir küç əsgər qüvvəsində götürdülər. Nümunə gətirdilər. Türkün əsgəri həqiqətən də hamıdan güclü olubdu. Bayavay olubdu. Necə deyərlər? Döyüşçən. Döyüşçən olubdu. Vətənpərvər olubdu. Vətənini sevən olubdu. İndi burada aşı qardaşlar var. İbrahim müəllim, Şəmir müəllim, Həsrət müəllim, İlqar müəllim, Vaqif müəllim, Macer müəllim. Və elə də bizim Əfqan döyüşçülərinin hamısı, bizim Azərbaycan ordusunda vuruşanların hamısı həqiqətən də vətənpərvər idilər ki, bugünkü gün Qarabağ özümüzdədir. Təbrik eləyirəm. Bir daha təbrik eləyirəm. Maarif qardaş. Ali baş komandan, laf ayaqda da laf silahlı bir əskərə kimi hamının canı sağ olsun. Allah özü cəmi şəhidlərə rəhmət eləsin. Qazilərimizə Allah kömək olsun. Onlarsız bir tək kimi. Azərbaycan bugünkü gün ölkəsinə də həmişə qələbələr arzulayır. Bəli, bəli, bəli. Allahdan razı olmalıdır ki, orada nə qədər zəhmət olanların hamısı öz xeyir duasını versin. Bunlar bizim ölkəmizi Rusiyada təmsil edən diasporumuzdur, arxamızdır. Bəli, bəli, bəli. Bəli. Siz də ki, Müşrik müəllim, siz və sizin kimi oğlanlar da həmişə öz siyasi döyüşlərinizlə qalib gəlirsiniz. Sağ ol, qardaşım, sağ ol. Allah sizə dəyməsin. Mən də öz növbəmdə istəyirəm sizə deyim ki, sizə halal olsun, afərin olsun. Bax, görürəm, elə mənim kanalımda 4-5 video var ki, hər bayramda, hər bir tədbiri qasırmırsınız, yığışırsınız. Allah sizi həmişə mehriban eləsin. Görürəm ki, Gəncə rayonunun veteranları da sizə qoşulur, sizdən nümunə götürüb gəlib sizə qoşulurlar. Sağ olun, qardaş, halal olsun. Halal olsun. Hadi, söhbət edin. Hə, indi bir-bir qardaşlara söz ver. Aqsaqqaldan başla. Bugünkü günün təzəbbüşçülərindən biri olan Həsrət müəllim, Şəmil müəllim. Birincisi Şəmil müəllimdir. Şəmil müəllim, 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 Şəmil Rahat Gürşəsindən, gözəl bir Gürşədən Rusiya Federasiyasında yaşayan mənim əmmə oğluna. Və eləcə də özləri burada olmayan Afqanistan müharibə veteran iştirakçılarının hər birinə salamlarımı çatdır. Başla. Və buradan salamlayırıq hər birinizi. Başla, başla. Başın var olsun. Həm oğul, bugün bilirsən də 2 iyul 2021-ci il. Aha, biraz qayda. Hə, belə hə. Biraz aral tut. Günün. Yaranma günüdür da. Bəli. 1918-ci il. Bilirsən, bu gün bizim silahdaş qardaşlarımız Gəncə şəhərində yaşayır. Məni yad eləyib və polis gününü məni bir silahdaş qardaş kimi qəbul eləyib, gəliblər məni yad eləsinlər ki, bəs bizim köhnə polkovnik leytenant Şamil Həsənov bu gün pensiyadadır, onun peşə bayramı münasibətilə gedəyini təbrik edəyəm. Mən öz adımla bütün hər birinə minnətdarlığımı bildirmişəm və indi də bax, bu sizin efir vasitəsilə bunların hər birinə minnətdarlığımı bildirirəm. Eləcə də Azərbaycan hüdudlarından kənarda olan bütün Afqanistan müharibə veteran iştirakçılarına minnətdarlığımı bildirirəm. Sağ olun. Gözəl gündür. Bu gün 2020-ci ildə bizim ölkə Azərbaycan həmişə zəfər qazanıb. Həmişə gözəl sədələr gəlib. İndi indicənə yoldaşlar deyil, bəli. Bizim bələkdə olandan tutmuş düz böyüyə kimi Ali Başkomandan Allah ömür versin, xalqın başının üstündə nəsi eləməsin. Biz ona kimi hamımız sarıldıq silaha və biz birliyimizi görsətdik, nümayiş etdirdik ki, bəli, biz belə bir millətik, eləcə də Ulu Öndər dediyi kimi, iki dövlət bir millətik. Bəli.
Onu biz dünyaya maaş elətdirdik. Yine deyirəm ki, Allah Ali Baş Komandanı bu xalqın başının üstünde nəyəsə eləməsin. O göstəriş verməsə heç birimizin doxumuz yoxdur. Biz ona görə bilirsən xalqımızı sevən, rəhbərimizi sevən adamıq. Əmri gözləyir. Əmri gözləyir diyor da əmr verdi. Şükür Allah'a. Qələbəmizlə nailiyyət. Hərbiçi kimi. Ali vətəndaşda boynuna düşən bir Azərbaycan vətəndaşı kimi öz layiqli köməklərini göstərdilər. Bunu hər kəs bilir. Biz yox, mən yox, hər kəs bilir ki, bələyimizdə olan körpəyimizə kimi onun nə qədər o hüququ var, o qədər də ona nümayiş etdirdi. Haqlı mı deyirəm, qardaş? Çox düz. Bugün də polis günüdür. Yoldaşlar gəlib Gəncədən. Həsrət müəllim, bilirsən, Gəncə Afqanistan müharibə veteranlar sədridir. Vaqif müəllimdir. O da bizim zabitdir. Afqanistanda olubdur. Aviyasada. Azər müəllim də Afqanistan müharibə veteranlarının vəkilidir. Bəli. Qoçəlinin vəkilidir. Qoçəlinin ev məsələsində yardımcı. Qoçəlinin vəkilidir. İndi mən onu vəkillə deyə bilmərəm. Amma bir söz deyim da, həm oğlu. Amma bu Azər müəllim mənlə çox yaxşı münasibətdə olduğumuz bir şəxsdir. Mən bunu indidən tanımıram, nə də o məni indidən tanımır. Köhnədən mən Gəncə şəhərində işlədiyim, Daxili İşlər Nazirində xidmət etdiyim bir anda o kişilə mənim haqqı salamım var. Kərbəla demişdikən. Düz salam var. Özgə də buradan sənə nə könlün istəyir de, göndərək. Sən sağlığın, həm oğul. Sağ olsun. Sən mənə söz verirsən. Amma nə deyibsən da, o ikimizin aramızdadır. Mən o günü gözləyirəm. İnşallah. İnşallah. Bilirsən, mən xoşlayıram məxfiçiliyə. Özümdən asıldır. O qədər məxfiçiliyə rəayət eləmişəm ki, məxfiçiliyi qoruyub saxlayan adamam mən. Amma o gün Allahın izinlə nəsib olacaq bizlərə. İnşallah, inşallah. İnşallah. Gecə tezi. Görüşərik inşallah. Həm oğul, istəyirəm bir kəlmə. Mən yoldaşlarımla bir görüşdüm. Mən biraz... Amma mən burada yoldaşlar biraz çox götür-qoy elədim, sıxdılar məni. Mən həkimə çıxdım, dedim, həkim, mən bir 100 qram spirtli içki qəbul eləyə bilərəmmi? Dedi ki, bunları da yanımda dedi, 200 eləyə bilərsən, problem yox. Çox güzel. Ona görə mən 100 qəbul eləmişəm, sonra da qaçmışam, məlumatım olsun. 100 də deyir durur, onda içmək olmaz, da elə mi olur? Ha, bəs. Həm olur, yox. İndi bugün bayramdır da, bugün bizim peşəkar bayramımızdır, tak işte o, bugünləri biraz cızıqdan qırağa çıxmaq olar. Geçən dəfəki görüşdə gördüm, maşallah. Oynadız, atıldız, düşdüz, o 100 qram nədir ki, uçdu getdən olur. Tak işte qorma, qolunu veriyor. Həm ol, bir söz deyim sağa. Bəli. Bak, burada bir yoldaşlar da, indi məndən yaşca böyük də var. Elə dəyəsən, kitliyim mənəm. Elə işlərlə kitliyim mənəm. Bu məsələ nədir? İndi deyirlər, rütbədə böyük sağ olsunlar da. Amma indi etimad göstərdilər ki, sən rütbədə böyüksən. Polis balkonu leytransan. Ona görə də bu səlahəti veriblər mə. İndi gör, burada məsələ nədir? İlqar, İlqar, İlqar. İndi burada məsələ nədir, həm oğlu? Bu... Telefonu veriblər mənə Türk'ün məsələ. Həsrət müəllim də deyir ki, ver mən də sözümü deyim. Deyirəm, bu əlimə keçibdir, fürsətdir. Mən nəyə görə verməliyəm? Oturduğun gərək üzüyü barmağındadır. Gərək o üzüyün qədrini biləsən ki, dartıb barmağına çıxartmasın. Məclisdə tamada var. Marif qardaş gələk üzüyü məhdudiyyət qoysun, reqlament qoysun. Günah marifdədir, sizdə də öyləmi olun? Marif qardaş
Salahattin dondurdu. Aha. Ha, Salahattin dondurdu. Bu avtomatikdir da, o ucun öz salahiyyatıdır. İstəsə dondura bilər, elə mi? Fəaliyyətini yəyə mi bu? Fəaliyyətini dondur. Ada, o fəaliyyətini dondur. Nəfəndir ya? Bu Tolkın şehrdir. Olar bilən də şehr məndir. O sən gözləyəcək. Onda İlqar qardaşı bəş-bəş tapışırın ki, bu mani olmaz. Deməli... Dikkatli ol, ha. Parmağı da biraz götür əmoğlu, parmağını tutur orana. Beş kərəb, ay sal, va belə, hə. Əmoğlu, bu uşaqlar bütün bayramlarda, bütün bu dövlət bayramı olsun, peşəkar bayramı olsun, hamısında yığışırlar sənin başına, ona görə istəyirəm bu dostlarımıza bir qəşək şeirdir. Deyir əmoğlu, yarpağı tez solar tənha ağacın, arxası yoxsa necəs olmasın. Meşələr sultanı, meşələr şahı, aslanın özü də tənha olmasa. Od vurmasa, qavda su daşa bilməz. Quş da tək qanatla dağ aşa bilməz. Kösöyün ikisi əmoğlu çöldə alışar, tək kösöy ocaqda alışa bilməz. Ey əmoğlu, Şamil, Marif, ürəyim doludur sözlə, şeirlə. Mən deyim, siz deyin, dil yorulmasın, yığılın. Yığırım başıma dostlar, mənim bir günümdə sizsiz olmasın. Yaşa oğlum. Gəl görüm, ha başla. Ağa gəl, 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 gəl. Hər vaxtın xeyir, Həsrət müəllim, ağsaqqal. Mən uzun danışmaq istəmirəm. Sənə cansalıq arzulayıram. Sənin simanda bütün bizim Azərbaycandan kənarda olan Azərbaycanlara cansalıq arzulayıram. Əfqanistan veteranlarına Dvaynoy cansalıq arzulayıram. Kvadratını arzulayıram. Şamil müəllim bəxt edir ki, köhnə polkovnik leytenant Əfqanistanın köhnəsi təzəsi olmur. Onların hamısı birdir. Hamısı canciyərdir. Allah sizə də cansalığı versin. Bizim Respublikadan kənardasınız, ancaq ürəyiniz bu Respublika ilə barabar döyünür. Siz də bizi görəndə sevinirsiniz özünüzü öz vətəninizdə hiss eləyirsiniz. Allah sizə cansalığı versin. Marif müəllim sən o şehrinin qabağında söz deməsə bizə bunu bu dəqiqə döyüb qovalayacaq. Bir dəqiqə. Acaq, əm oğlum, bax görürsən bu kişini da. Bəli. Bu qulağı. Parmağını götürsən görərəm. Parmağını götürsən. Biz. Bəli. Qulağı. Deməli, müzakirə elədi Həsrət müəllimlə mən. Dünən yox, sıra günü ikilikdə. Bu gün də əlavə o bulağı indi biz düzəltdirəcəyik. Normal. Yəni məqsəd nədir? Sən gələnə qədər açılış olunacaq. Gələn günlə elə planlaşdıracaq. Biz bunun üstündə ucu başlayacaq ətraflı işləməyə. Sən gələn kimi bu açılış olunacaq. Bunu demək istəyirik. Kim çatdı mı? Başa düşdüm. Deməli, əmoğlu, bizi... Olacaq Afqanistan müharibə veteranlar iştirakçılarının bulağı, Eysan bulağı. O ilə internasyonalist olsun. Bəli, əmoğlu, nə Gəncə, nə Göygül, nə bilim, Yevlaq, nə Samuq, nə Gədəbəy, nə Balçılı, belə şeylər olmayacaq. Kim çatdı? Başa düşdüm, əmoğlu, bir açıqlama verin bizi, çünki izləyəcək bütün dostlar qoy bilsinlər. Deməli, əziz dostlar, bildiyiniz kimi, Həsrət müəllimin təşəbbüsü ilə Gəncə və Samux rayonlarının Əfqan cəmiyyəti adından bir bulaq açılmaq təşəbbüsü irəli sürüldü. Həsrət müəllim bir orada bir ay əziyyət çəkdilər, ancaq sonradan bu Şamil müəllim, mənim oğlu Həsənov Şamil, Xanlar rayonunun sədri, Həsrət müəllimə belə bir təklif elə ki, ay Həsrət müəllim, sən təksən, bir təşəldən səs çıxmaz, gəlin, qoşulaq hamımız, bunu tək Gəncə və Samux yox, bütün Respublika, Azərbaycan Respublikası, Əfqan
veteranların adından eləyək daha gözəl, daha böyük, daha daha mənalı. Bəli. O da Həsrət müəllimlə məmnuniyyətlə razılaşıb. Deməli indi bütün Əfqan cəmiyyəti, Əfqan veteranlarına həsr olunmuş qulaq asılacaq. Orada da o yazılan sözlər dəyişiləcək də mi oğlu? Orada yazılır. Bəli, bütün dəyişiləcək. Bəli, indi mən bir təklif edirəm. Deyirəm, gəlin bəlkə yığışaq nəsə bir kömək lazımdır, maliyyə biz yığışaq, biz də iştirak eləyək, əmi oğlu. Bunun hələ ehtiyac yoxdur. Bəli. Ehtiyac olsa müraciət eləyəcəyik, amma ehtiyac yoxdur. Hələlik burada özümüzün imkanımız maddi normaldır, özümüz eləyəcəyik. Bizdə siz bizləri dəstəkləyin ki, arada biz də güclənək, mənəvi dayaq lazımdır sizlərin bizlərə. Qalanını bütün hamımız yavaş-yavaş burada eləyəcək, elə bir problem yoxdur. Amma onun, mənim fikrim var ki, indi söhbət eləmişəm, istəyirəm ki, onun böyrünün ən azından bir dənəsini də artıraq. Ki, ora cəmaat gəlir suya, suya gələndə probka yaranır. O üç göz olsun. Məsləhətdir mi? Məsləhətə müvafiqdir, ha, eləmi? Çox gözəl, çox gözəl, əlbəttə ki. Daha böyük. Yox, lazımdır. Məsləhətdə donken olar. Bəli, bəli. Deməli, həm də gərək. Deyə bir dəqiqə, bircə dəqiqə, sizə bir nəsə göstərəcəm. Bu günlərim mənim yeznəm, ad günüdür. Gediblər, bax, indi mənə şəkillər göndərdilər. Şəkillər, hansı ki, gedib düz Qoşa bulaqda şəkil çəkdiriblər. İstəyirəm, deyə, bax, o şəkil. Deməli, Allah qoysa bizim bulağımızın da başında, deyə, bax, görürsünüzmü? Gedib şəkil çəkdirirlər. Bu günlərim olan şəkildir. Yəni ki, inşallah gözəl olar, daha gözəl olar. Siz dediyiniz kimi gəlib bizim bulağında, böyründə şəkil çəkdirərlər. Orada Qoşa bulaq yox yazılacaq. Əfqanistan veteranları. İctimai birliyi. Çox gözəl. Gözəl təşəbbüs. Şeir desin mi? Bəli. Bəli. Söz verilir. Zodlu Marif Bəxtiyar. Həsrət bəli, bəlkə sənin də şeirin var. Mən Marifin törəyinə bahis olan varam. Bu bir. İkinci bir yerdən. Günün axşam mən Rusiya səfirinin hərbi transferçisini söhbət elədim. Dedi, nə köməkli deyilsəm mən eləyim. Mən dedim, ehtiyac yoxdur. O eşitdi mənim çətinliyimi. Dedi, nə köməkli deyəcəm mən eləyim. Hərbi attaşı da mənlə bir yerdə Afqanda qulluq eləyibdir. Özəl ölçük olubdur. Yəni, mən imtina elədim. Çünki mən gedib onların qucağında otursaydım, Rus səfirliyində otursaydım, o bizə qarşı yaxşı olmazdı. Ona görə şey eləmədim. Dedim, ehtiyac olsa müraciət eləyəcəm. Ancaq ehtiyac duymuram. İndi verəm, Marif müəllimə, bu bir dənə qəşəş şeirdəsin. Çünki sən kənarda, Rusiyada, xarici bir devlətdə, Azərbaycan dilində şeir deyəndə bu gərək eləsini desin ki, Azərbaycanın qüvvəsini göstərsin. İndi, məsələ bəyəxt edeyim kimi, burada bir 6 nəfər adamıq burada, ondan başqa, basıq döyüb yola salacaq. Nə təhci gəlib zoddan, elə də gedəcək. Öpürəm səni. Ağzın şirin olsun, həm oğlu. Həsrət müəllim, ağsaqqal. Gəncə rayonunun ağsaqqalı. Bir gözəl insan. Bəli, dinləyir. Daha. Otu yanımızda da biz de işin. Elə dur, işıqlı. Aha. Ay, bu hansı məkandı? Bu kanalizasiya durbası olan məkandı, ölmü? Yox. Ha, həmin məkandı. Bəli, ayrı məkandı bura. Bura Ayşə restoranıdır. Bilirəm də, keçən il o kanalizasiya durbası ilə musiqi çalınan yer buradır. Böyük İskəndər idi. Bilirəm də. Oxşuyur. Orada 30 saat vardı qəşi.
Bir maşallah. Vətəndə gözəlliyə bax. Dəstə ilə yüzüşən ördəklər qazlar, suyu bilur kimi gölə yalaşır. Qoyunlar, quzlar yaşıl otlara, keçilər sıldırım qayalı dağa, durnalar tutduru ayna bulağa, ceylanlar muğana, gölə yalaşır. Balaca körpələr nənli beşiyə, güləriz qız gəlir sevinç nəşəyə, ağbıçək analar evə eşiyə qeyrətli kişilər elə yaraşır. Bir, yaxşı şəxsdən yaxşı əməl gör götür. Bu həyatda öz yerini bil bala. Əgər sözüm varsa məhdərə yetir, hər gədə güdəyə töhmə, dil bala. Yaxşı otur, yaxşı davran, yaxşı dur, yaxşılarla ürək əsan məclis qur. Mərdin meydanında naçı olmaz, hər dılğı tülkidən olmaz bil bala. Evet, ağırsan, ağırsan. Sən özünə bil peşə. Namit qaytarma kim gəlsə işə. Xeyrxalq əməli çevir vərdişə. Pis əməli ürəyinə sil bala. İstəyirəm, danışasam güləsən. Hər sahədən az da olsa biləsən. Ali təhsil almaq üçün gələksən, oxuyasan neçə il bala. Amarif, şəhərdən nə qorxuda əs, halın yasından qatlanma seçkəs. Xeyrxalq əməli sevməyən məkəs, azarlasın olsun topa al, şilbala. Allahdan arzım odur ki, hamı sağlam yaşasın, ürəyi təmiz olsun, başqalarının paxıllığını çəkməsin. Allah verdiyi qismətlə yaşasın. Amin, amin. Marif qardaş. Amaha görə heç kimə ziyan vurmasın. Başqa nə sözünüz, söhbətiniz var deyin, cavablandıraq. Söz verilir İlqar qardaşa, hazırlaşsın İbrahim qardaş. Söz verilir İlqar qardaşa, hazırlaşsın İbrahim qardaş. Buyursun İlqar qardaş. Nədir oğlum, nə var, nə yox, hər şey yaxşıdır. Sağ ol qadanam, sən ürəksən. Allah sana sağlı versin, öpürəm. Sən ağzın şirin olsun. Çünkü təmsil edirsən bütün millətimizi, Azərbaycanımızı, hər tərəfi təmsil edirsən, ona görə də sən həmişə ürəksən. Canım səqir. Sağ ol. Bütün sağlığı arzu edirəm, bütün ailənlə birlikdə, nəvələrinlə birlikdə, sizə həmişə uzun ömürdən sağlığı arzu edirəm. Allah qismət edirsə inşallah, görüşərik. İnşallah, istəyirəm tamaşaçılara təqdim edəm, İlqar qardaş. Əfqanistan veteranıdır, Göygöl rayonunda yaşayır. Peşəsi də mataristdir, çox gözəl mataristdir. Yəni ki, dayı bərabəri yoxdur. Allah sağa dəyməsin, İlqar qardaş. Qadasın adım, çox sağ ol, ömür uzun olsun. Mən çox sağlıq arzu edirəm sənə. Həqiqətən, sən gözəl insansan. Sağ ol, sağ ol. Sağ ol, ona qadar sağ ol. Çox sağ ol, qadasın. Sağ ol. Öpürəm, ay gözəl insan. Ağzın şirin olsun qadanalarım. Əli bircə 40 qıraqdan tut. Allah sizi, sizin kimi gözəl insanları bizim cəmiyyətdən, bizim varlığımızdan əksik eləməsin. Siz bizim dahiliyimizi, bizim yüksəkliyimizi, bizim səviyyəmizi, bizim adımızı, layiqli, şöhrətli adımızı dünyaya yayan, ümumi federasiyada özünə yer alan yeganə bir insansın. Mənim sizə böyük-böyük ehtiramım və hörmətim var. Bugünkü gündə peşə bayramına görə mən sizə uzun ömür, can sağlığı arz edirəm. Siz peşə bayramınızı təbrik edirəm. Allah Taalanın min bir varlığı olan o gözəl can sağlığı sizdən əksik olmasın. Allah sizi həmişə bizim başımızın üstündə var eləsin. Mən öz böyük razılığımı və ehtiramımı onda bildirirəm ki, hər dəqiqə siz bizim üçün ürəyiniz dolusu, bizim hər bir günümüz üçün çalışan, hər bir günümüzü izləyən, hər bir günümüz üçün maraqlanan yeganə bir insansınız ki, mən dünyada ən böyük xoşbəxtliyimi o insanda görürəm ki, o insanın mənə qarşı bir dənə varlığı odur ki, yəni mənim üçün maraqlanır,
Mən bir hər bir şey üçün. O cümlədən sən ümumi Əfqanistan veteranlarının hamısı üçün maraqlanırsan, hamısı üçün qiymət verirsən. Sağ olun. Sağ olun. Öz böyük minnətdarlığımı, öz böyük təşəkkürümü bildirirəm sizə. Allah Tealanın min bir varlığı olan o gözəl can sağlığını mən sizə arzu edirəm. Arzu edirəm ki, həmişə sizin canınız sağ olsun. Hər bir varlıqda bizim bax beləncə günlərimizi siz şərəfləndirirsiniz, qiymət verirsiniz. Bizim üçün dünya şöhrətidir bu. Yəni biz də elə-belə aciz adamlar deyilik ki, bunu qiymətləndirməyək, buna qiymət verməyək. Allah Taala sizi bizim başımızın üstündən əksik eləməsin. Sağ ol qardaş. Qərb ölkədə, yəni qərib bir ölkədə siz bizim üçün bir belə vaxtınızı sərf edirsiniz. Siz bizim üçün bir belə bizə qiymət verib, hər bir varlığımızı qiymətləndirirsiniz sizə. Bu mənim üçün dünyadır, bizim üçün dünyadır, oturan yoldaşlar üçün dünyadır. Bir daha öz böyük minnətdarlığımı bildirirəm. Sağ ol İbrahim qardaş. Allah Tealanın min bir varlığı olan o gözəl can sağlığını sizdən arzu edirəm. Bu sağlığı ümumi sağlıq hamı çəkəcəkdir. Bu sağlıq sizin sağlığınızdır Müşfiq müəllim. Şəxsən sizin sağlığınıza itirəm. Balalarının sağlığına itirəm. Sənin öz sağlığına itirəm ki Allah Taala sağ o gücü, o qiyməti, o varlığı verir ki sən bizim üçün həmişə əziyyət çəkib bax bizim beləncə günlərimizin hər bir varlığını efirə çıxarmışsan. O da bizim üçün baş. Sağ ol İbrahim Bey. Nuş eləyin, nuş. Hər bir varlığını sizinlə etirəm. Allah Taala səni öz pənahında sağ eləsin. Allah Taala səni öz qələdinin altında möhkəm eləsin. Ümumi Əfqanistanda döyüşən bütün cəmiyyət, bütün varlığı olan hər bir kəsin milliyyətindən asılı olmayaraq hər bir Əfqan döyüşçülərinin hamısının sağlığına etirəm. Başda siz olmaq gərəkdir. Sağ ol, qurban olun. Sağ ol, nuş eləyin, nuş. Əmə ol, sağ ol. Миша, братуха, поздравляю тебя с профессиональным праздником, брат. Спасибо, родной. Во-вторых, спасибо вам, родной, что вы есть, что вы живете, что вы нашу нацию поднимаете, а не опускаете. Миша, я горжусь вами. Спасибо. Горжусь вам здоровья, родной мой. Благодарю. Sənin başına yığılan oğlanlar, dostoyna, Azərbaycanlı balalarına eşq olsun. Qadanız alaram. Zavaz edətə. Sağ ol, nuş eləyin. Nuş. Həsrət müəllim necə oldu? Marif, Allah sağa dəyməsi. Nuş elə, vur. Vur. Sağ ol, maşallah. Ay, Qədir gedib Bakıya. Operatörlük. Salam Azər müəllim. İnan olsun, sizi həmişə xoş gördüm. Parmağınızı götürün bir dəfə. Parmağı götürün. Parmağınızı götürün. Aysan, ha. Eşdirəm Azər müəllim. Səməd Vurğu rəhmətli pasteldə olur. Buna dəvətnamə göndərirlər ki, yazsılar birliyində iştirak eləməyə. Siz bilirsiniz, o oranın katibi olubdu o vaxtda, qurultayda. Bəli. Bunu sağlıq. Gəl iştirak elə, bu da yazıq pasteldə olurmuş. Nəysə, buna bir telefon əlaqəsi qururlar qurultaydan. Buna deyirlər ki, ürək sözünü denən. Deyir, mən sizə can sağlığı arzulayıram. Hamı deyir, ayrət deyir, bundan oyca deyir, mən söz tanımıram. Mən də sizə Səməd Vurğuna deyilən sözü, Səməd Vurğunun dediyi kimi deyirəm. Sizə can sağlığı. Sağlam canda sağlam ruh olur. Sağlam canda hər şey gözəl olur. Bizim də az yaşımız yoxdur. Biz də həyatda nəsə görmüşük. Amma bugünkü gündə hamısı görürsən ki, sağlam cana bağlanır. Sizin o taydan bu taya olduğunuz dəstəyə görə böyük təşəkkürlərimizi bildiririk, minnətdarlığımızı bildiririk. Qeyrətli Azərbaycan oğlu olduğunuzu sübut edirsiniz, böyük-böyük təşəkkürümüzü bildiririk.
Səməd Vurğun demişsən, sizə can sağlığı, can sağlığı, can sağlığı. Yəqin siz gələndə sizə də belə bir stol açıb böyründə, ha bu dəfə telefonla yox, ürəkdən gələn hamısı İnşallah. Xoş avaz. İnşallah, inşallah. Sağ ol, sağ ol, sağ ol. Sağ ol. Deyirəm, ay Mari, nurlu çıraq elə adi bir közü, baxıb zülmətin də asılsın gözü, hər kəsdən qüdrətli Allahın özü, duruf dayağında dağ olsun Mari, duruf dayağında dağ olsun Mari. Sağ ol ki, elə biraz işıqlı görsənəsin, ay sağ ol, belə, otur da otur, bir yerdə otur. Sağ ol, var ol, yaşa, ömrünü çəkmə vur başa, pul qazan xaşa xaşa, kəşdə dosta yoldaşa, həm də dama daşa, aymış ok başa, dasan ok başa. Sağ ol, sağ ol. Bəli. Yüzdə hörmət etsən, gədə güdəyə, axırda o sənə xəyanət edər. Uşağı bıraksan başlı başına hərlənər, qırlanar, cinayət edər. Həyatda heç kimin qəlbini qırma. Kimsəsiz yazığı yazıqdır, vurma. Övladın olan pərdəni cırma, üzünə hər sözü cəsarət edər. Lazımsız ala tək, ortada bitmə. Ağır laybala, fitnəyə getmə. Özündən güçsüzü bir hörmət etmə, o səndən Allaha şikayət edər. Sən çevir vərdişa xoş dözgüdə, çalış əyriyin olmasın əldə. Etibarın olsa obada eldə bilənlər malını əmanət edər. Marif sözünü heç hədər deməz, məsləhət götürən qəm kədər yeməz. Cəngəvər oğlanlar sınmaz əyilməz, davada döyüşdə şücayət edər. Həmin o cəngəvər oğlanlar, Allah hamısına can sağlığı versin, ölənlərə rəhmət şəhədi, onlara rəhmət verəsin. Silahsız, zarsız cəhətlər bir yaşa Şuşa şəhərini aldılar. Azərbaycan cəngəvərlər yurdudur. Şıroğullar, Babəşlər, nə bilim, Zavanşələr, Toxluq, bəli, nə bilər, o qədər qəhrəmanlarımız var, Mehdi Seyidzadələr, çox qəhrəmanlarımız var. Bəli, bəli. Bir dənə qulaq, bir dənə şeir qoyun qulaq. De. Mən demirəm, ilk. Mən demirəm, ilk. Ustad diyecek, ustad. Hoş gelip siz göygüle, konak siz bizim elə. O vaxt verdik əlmələ, məhvetdik düşmənləri, Əfqan döyüşçüləri. Vuruşduq yad ölkədə, sağ qalmazdıq bəlkə də. Yatmaz heç vaxt kölgədə Əfqanistan filləri, Əfqan döyüşçüləri. Hər biri qəhrəmandır, vətən üçün şöhrət şandır, düşmən üçün tufandır Azərbaycan nərləri, Əfqan döyüşçüləri. Yol keçdik deyili qallı, biz ayıq düşmən hallı, gəzir orden medallı ölkənin igidləri, Əfqan döyüşçüləri. Saç arasın, qar olsun. Allah sizə yar olsun. Qoy hər zaman var olsun, sağlam görüm sizləri, Əfqan döyüşçüləri. Müşbiqlə Səhvər İmran, Mustafa Rəsul Kamran, Hüseyin Vaqif Aslan, gəlsinlər üzvbəri, Əfqan döyüşçüləri. Axsaqqal Elşən Qabil, Həsrət Qoçəli Xabil, İmqar İbrahim Şamil, qəlbimdə var yerləri, Əfqan döyüşçüləri. Müşfiq kamera götür, Qoçəliyə saz ötür, Aslan bir mahnı gətir, ruhlandırın bizləri, Əfqan döyüşçüləri. Karil Nəsimin Mobil, Azər Bey Nazim Xabil, bizim Polkovnik Şəmil, müxaribə şirləri, Əfqan döyüşçüləri. Salih Emin Eytibar, Şükür Qorxmaz Məhlak var, Zodlu Marif Yazıqcar, Oxusun bu şiirləri, Əfqan döyüşçüləri, Müşbiq Rəsul Qosəli,
Əfqan döyüşçüləri, oxusun bu şiirləri, Əfqan döyüşçüləri. Sağ olun, var olun, Allah sizə ömür versin, Əfqan döyüşçüləri, mənim silahdaşlarım, mənim qardaşlarım, sağ olun. Zodlu Marif Bəxtiyarov, bu şiiri qoydum ki, qoy görəsiz ki, yəni bütün o ayrı dostlarımız, bizim o silahdaş dostlarımızın hamısının adını burada bircə-bircə çəkdirsən, Allah sana dəyməsin. Yəni ki, bizim bayramda hamını xatırlasa daha gözəl olar. Sonra, sağ olun qardaş, əgər əlavə etməyə heç nə yoxsa, bizim bu bugünkü söhbətimizi yekunlaşdıraq. Sağ olun, Allah sizə can sağlığı versin. Allah. Həmşə fəaliyyətiniz, həmşə çalışıq ölkəmizi. Ölkəmizi digər yerlərdə tanıtırsınız. Bu 44 günlük müharibədə sənin özünün çox fəyallıqların oldu. Siyasi döyüşə girişdin. Bütün politologlardan mübarizə apardın. Bizim haqq səsimizi hər tərəfə çatdırdın. Azərbaycanın haqq səsini hər tərəfə çatdırdın. Sağ ol. Allah sənin kimi vətən evlatlarından çox eləsin. Sizden fərqlə gəlirik. Sağ olun. Sağ olun. Sağ olun. Allah sizi var. Her birimize gönder. Gecəniz xeyirə qalsın. İnşallah Azərbaycanda görüşənə qədər. Səbirsizliklə görüşürüz. İnşallah, inşallah. Sağ olun, qardaş. Sağ olun. Oradan qardaş, Səfiyyət qardaş, nə qədər qürbətli olan Əfqan döyüşçüləri var. Hamısına salamlar olsun bu ekran vasitəsilə. Ayaq qazanmadım. Əleyküm salam. Əleyküm salam.